Alo. Emin Bey, sabahınız hayırlı olsun. Gününüz aydın olsun. Emin Bey, eşidirsiniz bizi? Ben eşidirim. Necəsiz? Sabahınız hayırlı olsun. Səhər yeməyi deyəsən yeməmisiniz. Nəsə bilə səsiniz çox zəif gəlir. Necəsiz? Əhval ruhiyyəniz necədir? Yaxşıdır, siz necə? Dəqiq yaxşısınız? Bəli, bəli. Səsiniz belə bir tər gəldi. Yox. Deyəsən Emin Bey yuxuludur hələ. Yuxuludur. Oyanıb, oyanan kimi bizim VIP Qalibov rubrikasının sualına cavab verib, daha doğrusu. Və sual səsləndirmişdik. Vaxt itirmədən bir daha sualı təkrarlayayım. Lermontov hansı Azərbaycan dastanı əsasında eyni adlı əsər yazıb? Aşiq Qərib. Aşiq Qərib. Aşiq deyil ama, Qərib aşiq deyil. Aşıq Qərib. Doğrudur. Aşıq, bəli, aşıq. Bəli, aşıq Qərib. Və ikinci sualı səsləndirirəm Emin Bey. Azərbaycanın ən böyük adası hansıdır? Azərbaycanın ən böyük adası. Bəli, ən böyük adası. Adaları yadınıza salın, Azərbaycanın hansı adaları var? Pirsat adaları olur. Necə? Pirsat adaları. Əvvəlin biraz düz deyirsiniz, amma sonrası... Biraz da fikirləşsiniz, məncə cavaba rahat bir şəkildə çatmış olacaqsınız. Pirsat adası mən bildiyim qədəri ilə yoxdur. Kənd var, Pirsat kəndi var yeri gəlmişkən. Şamaxı da yerləşir. Pirallahı ola bilər. Pirallahıdır, tamamilə doğrudur. Azərbaycanın ən böyük adası Pirallahı adasıdır. Və siz Azərbaycan Dövlət Akademik Musiqili Teatrından iki nəfərli Amerikalı kürəkən tamaşasına bilet qazandınız ki, gedib 2 fevral tarixində keçiriləcək. Gedib rahat şəkildə izləyə bilərsiniz. Eynən dostlar, teatrda böyük bir mədəniyyətdir və uğurlar arzu edirik hər birinizə.